Ben məktəbi qurtarandan sonra mən göyün üstə girməliydim. Bizim sinifdə 7 nəfər uşaq oxuyurdu. İnansız o 7 nəfərdən bircə nəfər üstə sənət verə bildi. Biri getdi rayona sənət düzəltmək üçün. Atası dedi ki, mən belə bir nə danışsam, mən sənin üstümə qeydiyyatı alım, yoldaşı da var idi. İmtina elədi övladından. İmtina eləmiş fazon ya, elə çıxdı da. Yəni sənət verilmədi. Bu forma 9 alıb institutda sənət düzəldə bilmədi. Qızlarımızdan heç biri sənət düzəldə bilmədi. Heç kəsin yeri yox getməyə. Hamısının həyatı var belə. Yəni çıxan uşaqlar əvvəlcə gərək bu uşaqları məsələn bir şey var da, internata çıxandan sonra bilirsən ki, bu uşaqların qeydiyyatı almaq lazımdır. Nəyə? Bu uşaqlar yox, 18 yaşına çatan kimi vəsə gedirsən məcbursan institutda sənət verəcəksən. 2 ayın, 3 ayın vaxtın qalır. O da alınmır. Yəni qalır hamısı küçədə. Çaresiz, yalnız. Amma ona görə istəyərdim ki, onu əvvəlcədən bu dövlət adamları və ya məktəb direktorları, əgər onların içində savadlısı, oxuyanı varsa, institutda vermək istəyəni varsa və onun evi heç bir qovma, heç bir qeydiyyatı yoxdursa, istəyərdim otursunlar, danışsınlar, sən institutda vermək istəyirsənsə, bu insanların institut sənədlərini düzəltsinlər. Pul, məsələn, bunlar İnstitutda gedib hansı institutda getmək üçün nəsə blank doldurursan, onu doldurmaq üçün pul lazım. Bu internat uşağının pulu yox. O uşağın kimsə maraqlansın. Kimsə istəyərdi maraqlansın ki, o insanlar mənim kimi, mənimlə oxuyan uşaqların 5-i çox gözəl oxuyurduq. Amma biz heç birimiz o 5-lə bitirənlərdən heç biri institutda sənət girmək yox. Heç bir sənət düzəldə bilmədi. Bunlara pul verilmir, bunlara bir şey verilmir. Düşürlər ki, heç bir məktəbi qutaran elə bir bağlı yerdən çıxmışsan, bıraxmışsan, bala, ged özbə sənət düzəl. İndiyənə kimi bir televiziya, hansısa bir kanalda eşitməmişəm ki, hansısa bir internet uşağının gördüyü fərqli bir işi götürüb göstərsinlər. Bizim ancaq pis tərəflərimizi görürlər. Haradan internet uşağı, bəlkə də halbuki o uşaq onu eləməyib. Sadəcə kimsə eşidib ki, internet uşaqları banditliyə eləyib, belə-belə eləyib. Onu otururlar, televizorda çıxırlar, bir dəfə bir adam haqqında eşidiblər, danışırlar. İnternet uşağını gətirib oturdurasan qabağı var və yaxud da internet uşağını haradasa görəsən, onunla gəlir üzbəyüz oturub söhbət eləsən o insanı tanımaq üçün. Nə işlə məşğul olub, nə inib, indi hal-hazırda nə inib. Mən hal-hazırda, mən vaxtı ikən, olub ki, məktəbi qutarandan sonra mən qalmışam işsiz, mən bir aya yaxın, hava yaxşı ki, yay olub. Bir ay yaxın mən skamikanın üstündə yatmışam. Amma mən gəlib soruşublar ki, bala, sən bir dəfə oğurluq eləmişsən. Yəni bunu gəlib məndən soruşan olub hansı jurnalist. Amma halbuki reklam üçün, qalmaqal yaratmaq üçün oturub telekanallara baxırıq da. Çıxırlar orada, şov yaradırlar. Musiqi savadım olmaya. Mən mahnı yazıram. Tüzarı xanım əgər mənim mahnılarımı, özü bəstəkardır, özü musiqi savadı olan bir insandır. Əgər bəyənib mənə, həqiqətən səndə nəsə var deyirsə, demək, Tüzarə xanım bu sözü boş-boşuna demir. Düzdür, mən də çıxmaq istəyirəm, indi sizin kanalınızda çıxa bilirəm. Amma başqa kanallarda reklam üçün, qalmaqal yaratmaq üçün oturub telekanallara baxırıq da. Çıxırlar orada, şov yaradırlar.